Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonunda ki baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Evin altı qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Sənədi bələdiyyə sənədidir. Qiyməti 95 min manat. Real alıcıya endirim mümkündür. Ev tam giriyaşı evdir. Yerləşdiyi yer Sabunçu rayon Zabrat qəsəbəsidir. 307 nömrəli məktəbə yaxın məsafədədir. Evin altı qarajdır. Və qeyd etdiyim kimi aşağıda da əlavə yardımcı otaqları da var. İstilik sistemi kombidir. Qiymət 95 min manat. Evin kombisi də bura quraşdırılıbdır. Sağ tərəfdən də evin arxasına keçid mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü çondur. Qiymət 95 min manat. Ev tam giriyaşı evdir. Sağ tərəfdə mətbəx yerləşir. Satış zamanı mətbəx mebeli evdə qalacaq. İstilik sistemində qeyd etdiyim kimi kombidir. Mətbəxdən sonra dəhlizdən sağda bir otaq. Dəhlizin sonunda sağda ikinci otaq. Solda üçüncü otaq. Və burada da hamam və sanitar qovşaq ayrı-ayrılıqda. Sənədi bələdiyyə sənədidir. Və girişdə dəhlizdən solda isə qonaq otağı. ...4.20'nin 6.50'ye inşa olunub qonaq otağı. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 307 nömrəli məktəbə yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət ev satılır. Evin altı qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Ev tam giriyaşı evdir. Sənədi bələdiyyə sənədidir. Qiyməti 95 min manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.